Her vaktimiz hayır olsun, her vaktimiz hayır olsun oyun severler. Demeli Left 4 Dead'in ikinci yolundayıq. Crash Course. Mən adım belə qoydum, sürətləndirilmiş kurs. Qəza kursu, sürətləndirilmiş kurs. Demeli onu başlayacaq. Amma bu videom, bu çəkilişim onunla öbür çəkilişlərdən fərqli olaraq yolu çalışa bilir bir dəfəyə keçin. Və hissə hissəyə bölmüyüm. Xilas olana qədər bir dəfəyə keçim qutarsın. Nəsə, gördünüz bu vertolyot biz No Mercy xəstəxanasının qospitalının damında buna mindik. Xilas olduq getdik. Xilas olan dedik, xilas olduq demək istəyirdik ki, bu gördüyünüz bu maşinlik zombi şey, sürücü idarə etsə, vertolyot idarə edən zombiyə döndü. Nəsə, biz onu öldürmək qədərinə qaldıq. Vertolyot düşdü yerə. Zibil çıxdı vertolyotun. Bax belə. Qaldığımız yerdən davam edirik. Getdik. Getdik. Bir. İki. Gəl. Üç. Baş yoxa çıxdı. Dörd. Nəhədən çıxdı? Beş. Fanarı yandıraq. Şu fanar yandı. Getdik. Getdik. İrəli, irəli. Hədiyə. 4, 4, 4, 4. Кому-то это точно пригодится. Вот, держи-ка. Zırıq-zırıq oldum. Öldüm. Kuruluş ki belə öldürmək lazımdır avtomatikli. Sürəti artıraq. Molotovu götürdüm başına. Не стоило беспокоиться. Heç nə yox. Luis. Getdi irəliyə. Vaxtımız yoxdur. Getdik. Getdik. Скляните, готовы к этому. Ой, хак. Arabada bir nəhəm mənəm. Məndən başqa nə qədər var? Mənə niyə vurursun? Nə? Sonra yerinə vurursun. Vurulurcu. Getdik. Смотрите. Смотрите. Нет, не нужно.
Öldün. Boomer. Kastiyak. Təmizdir. Getdi irəliyə. Maşına toxunmayaq. Sinyalizasiya versə evimiz yıxılacaq. Ложись! Здесь оружие! Моя бомба на лазу. Вот бомба! Еще. Quruşik sigaret çəkəndə ölən kimi ilədir bu dollar. Ведьмая яхн наш мяг, а я не знаю, ведьмя мешай. Başın geldi. Hala. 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 Geber. Hala. Başın gelmedi. Hı? Gelin görək. Hala. Hı? Necə idi ölməyimiz? Bəyənirsin ölməyimiz? Hı? Hı? Hı?
Ayağı yıxa çıxdı. Наверх ты не хочешь хара кафаса, да? Перезаряжаю! Ага. Выстрелите из-под вышки со стороны. Снайперскую винтовку. Снайперский винтовку не достанет, просто. А что блядь нормально? Mən vidmanı işləyirəm. İşığı söndür. Getdik. Этих ублюдков ждёт большой сюрприз. Süper, beğendim. Şimdi Windows sana götürdüm, getdik. Gəlin görək, görək nə var, bizi qarşı nələr gözləyir. Vedmə, evet, baxmıram. Чего жить будешь? Вставай, солдат. Времени ждет, надо идти. Спасибо. Толстяк. Подбираю бомбу. Мэдэсэ, гир. Четыч, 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 четыч. Бурно верши не яш. Убежище там, внизу! Черт, ну ты здесь. Перезаряжаю! Постой, у меня кое-что для тебя есть. О, держи, можешь оставить себе. Ну что он говорит, да? Sağo, gələ bilmədim. Axotnik bomba da indi. UBS-ə girdik, qəşəng yatdıq. İndi ayıldıq. Gücümüzü topladıq, yemək yedik. Cəmləndə öldürdüm.
işlere bırakır. Samur için ya, özümüzü düzeldik. Özümüzü şahmal verenik. Лежи смирно, я тебя полечу. Я вам был вместе. Шафаятельный. Спасибо. Каймед. Хочу. А ну, аптечка. Мазер, с джектор без аптечка. Başlığa çıxdı. Başlığa çıxdı. Başlığa çıxdı. Başlığa çıxdı. Başdan vuran mədəni. Başdan vuran mədəni. Öyle suyu da yakışı. Beğendiniz de öyle. Перезаряжаю! Geçen koşum geldi, yok yakışı. Перезаряжаю!
здесь оружие? Паша, мне теперь не видно, Рамара Гитлер. Вон там! Вот коктейль Молотова! А вчера я брал, наверное. Aha. İlerlerim, ilerlerim, görenim olacak. Ölmüşsün. Перезаряжаю. Gelin, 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 gelin. Vam tam! Granata! Tüpü yığdım, görmüşsünüz, tepen attım. Geri zaryajayo! Yeah.
Вот патроны! Перезаряжаю. Konkret xəstələ yayılıb ağrıdır. Nə qaran oldu lan? Parametr yarqız. Yox, parametr yarqız. Qaranlıq deyil, elə bir qaranlıq. Dumanlıq, qaranlıq.
Все? Выживешь? Мы спасли. Да не кажется. Он нас саламат, хлас алдык, өлемиз алмады. Беле, эз достар. Бу yolda кештик. Гелен нөбетин yolda. Гөршен дек. Аллах аманлыда. Өз яхшы вақты әлелік.